Qurbanla söhbətlərimizdə bu oyuna nə qədər ciddi hazırlaşdıqlarını bilirəm. Düşünürəm ki, yaxşı nəticə ilə dönərik. Bunu idman bizdə verilişinin qonağı olan veteran futbolçu Qurban Qurbanovun qardaşı Musa Qurbanov deyib. 59 yaşlı mütəxəssis Avropa Liqasının 8-də 1 final mərhələsində Qarabağın Bayer səfərindən gözləntilərindən danışıb. O qardaşının əsas narahatlığını dilə gətirib. Qarabağ yola düşməmişdən əvvəl qardaşımla görüşdük. Oyun haqqında xeyli söhbət etdik. Narahatlıq çoxdur. Bu məsuliyyəti dərindən hiss edir. İnsanların, azərkeşlərin bütün Azərbaycanın gözləntilərini bilir. Ən çox da onu məsuliyyətli edən insanların inamıdır. Bu dəqiqə özümüz də içində olmaqla görürük ki, hamı uğurlu nəticə gözləyir. Nə qədər ağır oyun olsa da, komandanın gücü barədə danışmağa ehtiyac yoxdur. Avropada öz adından söz etdirən bir klubdur. Ağır zamanlar ümumiyyətlə Avropa ölkələrinin diqqət mərkəzində olan bəlkə də birinci klubdur. Nə qədər optimist olsaq da, biraz realist olmaq lazımdır. Rəqibin gücünü hamımız bilirik. Nə qədər uğurlu nəticə gözləsək də, əksinə də hazır olmaq lazımdır. Amma düşünürəm ki, onlara qarşı Bakıdakı və ya Portuqaliyadakı Braga ilə görüşdəki kimi oynasalar, yaxşı nəticə gözləyə bilərik. Qeyd edək ki, Qarabağın Bay Arenada Bayerin qonağı olacağı maç bu gecə 00:00-da başlayacaq.